Salam, əziz şagirdlər, xoş gördük sizləri. Bu gün biz sizinlə 6-cı sinif Azərbaycan dili fənnindən yeni bir bölməyə keçid edirik. Bu bölmədə biz sizinlə cümlənin qrammatik əsası, mübtəda, xəbər haqqında geniş məlumat əldə edəcəyik. Bu gün isə biz sizinlə cümlənin qrammatik əsası haqqında ümumi məlumat öyrənəcəyik. Yəni dərsimizə başlayaq. Dərsimizə keçid etməmişdən əvvəl cümlə və cümlə üzvləri haqqında kiçik bir məlumatı vermək istərdim. Uşaqlar, cümlə nədir? Cümlə bitmiş bir fikri ifadə edir. Cümlə bir-biri ilə məna və qrammatik cəhətdən bağlı olan söz və ya söz birləşmələrindən təşkil olunur. Mən bu vaxtda bir azdan istə geniş məlumat verəcəm. Cümlə insanlar arasında fikir mübadiləsinin əsas vasitəsidir. Yəni cümlə vasitəsilə insanlar bir-birinə məlumat verirlər, söz soruşurlar, fikir bildirirlər. Cümlə 2 və daha artıq sözün birləşməsi ilə yaranır. Lakin bir sözdən də ibarət olan cümlələr olur. Məsələn, səhərdir, gecdir və s. Cümləni təşkil edən sözlər cümlə üzvləri adlanır. Yəni cümlə cümlə üzvlərindən ibarət olur. Ancaq cümlə daxilində olan hər sözə biz cümlə üzvü deyə bilmərik. Yəni istənilən söz cümlə üzvü ola bilməz. Cümlə üzvü olmaq üçün xüsusi qayda var. Cümlədə cümlə üzvü olmayan sözlərin də özünün yeri var. Yəni cümlə daxilində cümlə üzvü olmayan sözlər əsas üzvlərə fikrin ifadəsində köməkli gedirlər. İndi isə gəlin davam edək. Görək, cümlə üzvü olmağın əsas qaydaları nədir? Uşaqlar, yaddasınız, sağ, yada salın. Kim cümlə üzvü olmaq üçün birinci qayda odur ki, söz leksik mənaya malik olmalıdır. Yəni cümləni təşkil edən söz əsasən leksik mənaya malik olmalıdır. Leksik mənaya malik olmaq nə deməkdir? Yəni həmin söz əsasən özünə xüsusiyyəti ol olmalıdır, suala cavab verməlidir və s. Digər ikinci qaydamızda isə bağ olduğu cümlədə ən azı bir üz belə sintaktik əlaqəyə girməlidir. Yəni Məksik mənaıya malik olan söz, əgər daxil olduğu cümlədə heç bir sözlə sintaktik əlaqəyə girmirsə, ümumla heç bir qrammatik bağı olmursa, o zaman o cümlə izi ola bilməz. Bu nə deməkdir? Gəlin nümunələrə baxaq və aydınlaşdıraq. Cümləyə diqqətlə baxırıq. Uşaqlar bu gün gəzintiyə gedəcəklər. Gördüyünüz kimi bu sadə bir cümlədir. Məlumat xarakterli, nəqli cümlədir. Cümləni təşkil edən sözlər var. Uşaqlar bu gün gəzintiyə gedəcəklər. Bu sözlər cümlə üzvü adlanır. Əvvəl qeyd etdik, düzdürmü? Cümlə üzvü adlanır. Və biz qeyd etdik ki, cümlə üzvü olmaq üçün həmin sözdən leksik mənaa malik olmalıdır gedəcəklər, nə edəcəklər, gəzindir, haraya, bu gün, nə zaman, uşaqlarla, kim? Və bu cümlə daxilindəki bütün izlərin leksik mənası var. Demək, bu cümlə daxilindəki sözlər birinci qaydaya əməl ediblər. Onda leksik mənaya malik olublar. Baxaq görək, indi bəs cümlənin tərkibində deyilən məna və qrammatik cəhətdən birləşmə nə deməkdir? Sağidlər, baxaq. Gördüyünüz kimi, bu sözlər ən yəni leksik mənaı malik olan sözlər yan-yana gələrək birləşərək bir məna yaradıblar. Uşaqlar bu gün gəzintiyə gedəcəklər cümləsini biz təsəsləndirərkən burada bir məna yaranır. Sanki bizə bir məlumat verinir. Bax, bu sözlərin bu cür birləşməsi bu sözlərin məna cəhətdən birləşməsi deməkdir. Yəni ondan necə gəldi ki, ortaqbi düzülmürlər. Onların düzlüşü zamanı bir məna yaranır. Bu cümlənin məna əlaqəsinin olması deməkdir. Bəs qrammatik cəhətdən əlaqə nə deməkdir? Qrammatik cəhətdən əlaqə o deməkdir ki, bu sözlər bir-birinə əlaqənlə, sintaktik əlaqəyə girsinlər. Gəlin baxaq. Gedəcəklər. Kim? Uşaqlar. Bax, uşaqlar gedəcəklər ubir sintaktik əlaqə nə edəcəklər gedəcəklər nə zaman bu gün yəni bu gün gedəcəklər bu gün sözü ilə gedəcəklər sözü sintaktik əlaqəyə girib hara gedəcəklər gəzintiyə gedəcəklər gördüyünüz kimi gəzintiyə sözü ilə də gedəcəklər sözü əlaqəyə girib demək bu cümlədə cümlə üzvləri məna və qrammatik cəhətdən birləşiblər buna görə də cümle yarada biliblər. İndi baxaq ikinci nümunəyə. Uşaqlar, bu gün gəzintiyə gedəcəksiniz. Bu cümlə sual cümləsidir. Baxa görüsüz bu sal işarəsi ilə qoyulub. Baxaq görək bu cümldədə cümlə izləri ilə məna və ya qrammatik cəhtdən bağlılığı olan olmayan söz varmı? Gəlin baxaq. Gedəcəksiniz nə zaman? Bu gün məna və qrammatik cəhtdən bağlılıq var. Gedəcəksiniz hara gəzintiyə? Burada da yenə bağlılıq var, amma uşaqla uşaqlar sözü ilə heç bir söz sintaktik əlaqəyə girməyib. Çünki çünki burada uşaqlar sözü cümləyə daxil ola bilmir. Heç bir sözlə qrammatik cəhtdən əlaqələnməyib. Sözlə də məna əlaqəsində iştirak edib, mənasını təsdir edib, ancaq heç bir cümlə üzvü ilə qrammatik bağlılığı yoxdur. Çünki burdakı uşaqlar sözü müraciət olunan şəxsi bildirir. Yəni bu xitabdır. Bu cür sözlər qrammatik cəhətdən cümlə üzvləri ilə bağı olmayan sözlərə aydır. Ancaq digər sözlərin öz aralarında qrammatik cəhətdən bağlılığı var. Demək, uşaqlar, bu ə, cümlə vurmaq üçün, cümlə yaratmaq üçün həm izləri, məna və qrammatik cəhtdən bağlılığı əsasdır. Bir də bir fikri yadımıza salaq söz dəyiştirici şəkilçiləri, yəni qrammatik şəkilçiləri keçəndə demişdik ki, bu şəkilçilər cümlədə sözlər əlaqəsinin arasında məna bağlılığı yaradır, yəni əlaqə yaradır. Gördüyünüz kimi, burada gəzintiyə gedəcəksiniz hissəsində biz gəzinti sözünə burada yümlük hal şəkilçisi artırmışıq. Bu şəkilçi artırmaqla biz xüsusi bir bağ yaratmışıq. Məsələn, burada Uşaqlar, bu gün gəzintidən gedəcəksiniz deyə bilərik, xeyir deyə bilmərik. Ona görə də, yəni qrammatik şəkilçilərin cümlə üzvlərinin əlaqələnməsində əla böyük rol var. Gəlin tamam edək. Beləliklə uşaqlar, gələk cümlə üzvlərinə. Cümlə üzvləri nə idi? Biz onu aydınlaşdırdıq. İndi gəlin görək, cümlənin neçə üzv var? Cümlənin beş üzvü var. Bu üzvlər cümlədə daşıdığı vəzifəsindən, mövqeyindən aslı olaraq iki yerə bölünür. 1-ci qrup baş sözlü birlərdir, 2-ci qrup 2-ci dərəcəli üzvlərdir. Baş sözlərə mübtəda və ya xəbər, mübtəda və xəbər daxildir. 2-ci dərəcəli üzvlərə isə təyin, tamamlıq və zərflik. Baş üzvlər həm də cümlənin dramatik əsası deyil. Yəni bizim bu günkü mövzumuzun adı. Demək, cümlənin qrammatik əsası deyəndə biz nə başa düşürük? Baş sözlər, mübtəda və xəbər. Mübtəda və xəbər baş sözlər cümlənin qrammatik əsası deməkdir. Cümlənin yaranmasında, bitmiş fikir ifadə etməsində əsas rolu da elə baş sözlər oynayır. Baş sözlərinin cümlədə şərt işarələri bu cürdür. Görürsüz. Bu mübtədağın işarəsidir. Bu isə iki xətt xəbərin işarəsidir. Beləliklə uşaqlar, gəlin aşağıdakı cümlələri qrammatik əsasını tapaq. Bildiyimiz kimi öyrəndik ki, cümlənin qrammatik əsası mübtəda və xəbər, yəni baş sözlərdir. Gəlin cümləyə baxaq. Həm vətəninə çox sevməlidir. Sevməlidir. Nə etməlidir? Sevməlidir. Kimsəmlidir. Hamı kimsəmlidir. Hamı. Bəli, burada hamı mübtəda, sevməlidirsə xəbərdir. İkinci cümləyə baxaq. Dostluq qırılmaz bağdır. Bağdır. Nə? Dostluq gördüyünüz kimi, dostluq və bağdır sözləri cümləni qrammatik əsasında təşkil edib. 3-cü cümləyə baxaq. Azərbaycanın güclü ordusu var. Var. Nə? Azərbaycanın güclü ordusu. Bu cümlədə var xəbər, Azərbaycanın güclü ordusu isə mübtədadır. Biz gələcəyə ümidlə baxıb baxmalıyıq. Baxmalıyıq. Nə etməli? Xəbər. Kim baxmalıdır? üç şəkildə görə aid edilir ki biz baxmalıyıq. Demək, bu cümlədə də biz və baxmalıyıq sözləri qrammatik əsasdır. Sonuncu cümləyə baxaq. Mən dərsi dinlədiyiniz üçün sizə təşəkkür edirəm. Nə edirəm? Təşəkkür edirəm. Kim təşəkkür edir? Mən. Bəli, mən mübtəda, təşəkkür edirəm isə xəbərdir. Demək, uşaqlar Əgər sizə sual versələr ki, cümlənin qrammatik əsası deyəndə nə başa düşürsüz? Siz cavab verəcəksiniz ki, cümlənin qrammatik əsası onun baş sözüblərdir. Yəni mübtəda və xəbərdir. Bəli, uşaqlar, bu gün dərsimizi burada yekunlaşdırırıq. Siz də kitab dəftərlərinizi götürürsünüz əlinizə, keçirsiniz tapşırıqları həll etməyə. Həm öfvəyə baxsın. Dəftərlərinizi açın, qeydlinin ev tapşırığı: Məlumatı öyrənmək, dərsliqdən səhifə 160-dan, çalışma 6 və 7 yazmaq. Sağ olun, sağlam qalın, özünüzü qoruyun.